I think I am becoming more comfortable being by myself because by myself doesn't mean alone. Sometimes it means more doing what's necessary to take time for yourself and take mental space for yourself. Salam, necəsiz? Ümid edirəm ki, hər biriniz çox yaxşısınız. Sizinlə bir anımı bölüşmək istəyirəm. Necə ki, mən YouTube açanda demişdim ki, YouTube mənim üçün təkcə motivasiya və inkişafdan ibarət deyil, həmçinin xatirələrimi saxlayacağım bir vasitədir. Və bugün sizinlə bir xatirəmi saxlayacağım. Bugün mənim 5 illik ən yaxın dostlarımdan biri olan dəftərimin haqqında danışacağım. Çünki mənim üçün bəzi şeyləri sözlərlə ifadə etmək çox çətin gəlir və yazmağı daha çox üstün tuturam. Amma artıq bunu aşmışam deyə düşünürəm. Çünki artıq YouTube kanalım var və açılmışam. Orada xatirə saxlamaq istədiyim çox şeyi YouTube'da saxlamaq istəyirəm. Demək istəyirəm ki, 5 illik bu yaxın dostum mənim üçün çox dəyərlidir. Reallaşmağını istədiyim çox şey qeyd eləmişəm və demək olar ki, çox şey reallaşıbdır. Reallaşmayan çox şeylər də təbii ki var, amma reallaşmayacaq mənasına gəlmir. Təbii ki, reallaşacaq. Və bu dəftər 2021-ci ildə universitetə girməmişdən əvvəl yazmışdım. Gəlin baxaq ilk yazımına olub, necə bir şeylər olub. Təbii ki, hamısını göstərməyəcəm. Oxuya bilirsiniz ya yox. Burada yazılan hər şey reallaşdı. Deməli, mən sizə nə deyim? Mən bir şeyi manifest eləyərkən olacaq, gələcək, bu kimi acı-qədər bu şəkillərdən istifadə etmirəm. Oldu, bitdi, əladır. Yəni, artıq bitmiş kimi beynimdə təsəvvür yaranır və necə düşünürəmsə elə də olur. Belə anlayıram, yəni. Elə başa düşməyin ki, bu günlük dəftərdir. Bu günlük dəftər deyil. Təbii ki, vaxtı ikən çox yazmışam günlük dəftərlər. Amma bu demək deyil. Bu mənim manifest dəftərimdir. Və bu yazılar üçündür, demək olar. Çox şey yazaraq. Bu isə şəklini yapışdırdığım bir dəftərdir. Bir çox şeyi manifest edirəm. Hansı ki, indi vision board tərzi daha çox yayğındır. Bu daha uyğundur vision board'a. Xoşuma gələn, yaxud da olmasını istədiyim şeylərin şəkillərini yapışdıraraq manifest edirəm. Belə, yəni, şəklini göstərməyəcəm, amma belə maraqlı, belə anı kimi bir şeydir. Şəkillərlə manifest elədiyim bir dəftərdir, balaca dəftərdir. 2 illik manifestim var, hətta 1 ildə manifestimin şəkillərini də yerləşdirə bilərəm. Yəni 3 illik dəftər olacaq bu. Amma bu həyatımın bir çox dönəmində olub və olmaya davam edəcək. Çünki yazılarım var. Bu dəftəri ilk dəfə 11-ci sinifdə imtahan verəcəkdim, blok imtahanı. Və yaydaydı deyəsən, yayda olmalıydı da, eynən. Yayda imtahan verəcəkdim, müharifələrdə çox stresli idim, çox qorxurdum imtahandan. Və mən stres altında özünü itirənlərdənəm, təəssüf ki, belə hallar olur. Və yazı yazaraq stresimi azaltma qərarına gəldim. Və bu həyatımın ən gözəl qərarıydı. Çünki hətta qərarıdır da, hələ də, elə də. Yazı yazmaq mənim bütün stresimi atmasa da, stresimi atmağı çox kömək eləyir. Bu imtahandan bir neçə gün əvvəl başladım yazı yazmağa. Bunu sizlə bölüşmək istəyirəm. Nə yazmışam? Çox balaca bir yazı yazmışam. Fikirlərimi yəni bölüşmüşəm dəftərimdən. Həyatımdan bir gün. Biz doğulduğumuz gündən ölənə kimi daima həyata qarşı imtahan veririk. Hər kəsin özünə məxsus imtahanı var. Lakin oxşar imtahanlarımız da var. Bu oxşar imtahanlarımızdan biri də universitet imtahanıdır. Və bu imtahanıma sayılı günlər qalır. Düzdür, qorxu, stres, yorğunluq var. Amma sonunda gözəl şeylər də var. Ona görə də çalışıram ki, həyatda daima irəli gedib gözəl şeylərə nail olum. Sonunda belə bir not bıraxmışam. Səbirlə gözlə. Həyatda hər şey mümkündür. İyul ayında yazmışam, 2021-ci ildə. Bu qədər bir səhifədir. Həqiqətən, səbirlə gözlə. Həyatda hər şey mümkündür. 17 yaşlılığıyla bu sözləri yazarkən çox qorxu keçirdirdi, stres yaşayırdı. Nə olacağını, gələcəkdə başına nə gələcəyini bilmirdim. İmtahan verəcək və seçim qarşısında qalacaq. Səhv seçim edəcək, düz seçim edəcək. Bu bir müəmma idi. Mənim seçimim düzdürmü, səhvdir? Mənim hələ də bir müəmmadır. Amma o seçimin düz və ya səhv olmasından asılı olmayaraq mən o seçimlə böyümüş və inkişaf eləmişəm. O seçimin nəticəsi məni sevindirdi mi? Bəzi şeylərdə həm, bəzi şeylərdə isə yox. Məsələn, ixtisas seçimi məni qane eləmədi, sevindirmədi. Amma çoxlu dostlar qazandım. Bir şey öyrəndim oradan. Bəlkə də mən o ixtisası xoşlamasaydım,
Xarici getməyə fikrim olmayacaqdı. IELTS-ə hazırlaşmayacaqdım. Çin dilini öyrənmək istəməyəcəkdim. Demək ki, nəymiş? Həyatda hər seçim səhvi ilə düzü ilə insana dərs verir, böyüdür və inkişaf edir. Əsas odur ki, bir seçim etməkdir. Səhv və doğru. Əlbəttə ki, doğru seçim ən yaxşı variantdır. Amma ola bilər ki, səhv seçim də edə bilirik. Amma bununla da böyüyüb inkişaf edirik. Seçim edə bilməmək ən pisidir məncə. 11-ci sinif imtahanı və həyatımın dönüş nöqtəsindən olan bir anımı sizlə bölüşmək istəyirəm. İmtahanım, bilirsiniz biz 2021 uşaqlar, 2020 və 21-ci ildə imtahan verən uşaqlar, biz nələr çəkmişik. Müharibə görmüşük, koronavirus görmüşük, sonra hazırlıqlara qaçaraq gizlin getmişik, məktəblər bağlanıb. Yəni problem saymaqla bitmir. Artıq psixologiyamız da o değildi. 11-ci sinifdə yenə də bunlara baxmayaraq hazırlaşmışdıq və universitetə girməliydik. Çünki düşünürdük ki, bu bizim həyatımızın son şansıdır. Ya girməliyik, ya da ki girməliyik. Başqa bir şansımız yoxdur. Düşünürdüm ki, həyatımın dönüm nöqtəsi və gələcəyim bu imtahana bağlıdır və imtahanın mənim üçün rolu çox böyük idi. Ən çox da özüm məyus olardım ki, yəni bu qədər əziyyət çəkmişsən və əziyyətin yerdə qalıb. Nəysə çox stresli idim, gələcək qayğısı, gələcək qorxusu məndə çox idi. Ona görə bütün hirsimi, bütün əsəbimi evdəkilərə tökürdüm. Çünki ən çox onlar mənə dəstək olurdular. İmtahanım günü səhərə sənədlər falan götürmək lazımdır. Mama deyir ki, bütün sənədlərini götürmüsən, hər şey hazır. Deyirəm ki, bilirəm mənə götürmək lazımdır, hər şey götürmüşəm falan, aqressiv cavablar verirəm. Çünki çox stresliyəm və stresli olanda özümü itirirəm. Neysə, sonra imtahana getdi. İmtahana girməyə az qalıb, sənədləri yoxlayıb içəri salacaqlar bizə. Bir an duruxsundum. Dedim ki, ayda imtahana girmək istəmirəm falan da. Çox özümü pis hiss edirəm. Onda təbii ki, mama mənə kömək oldu. Bütün dəstək oldu canım, anam. Sonra gördüm ki, orada hansısa sənədlərdən yoxlanış etdikcə mən biraz arxadaydım da. Bu sənəd mi? Hansı sənəd adını çək dedim. Ay da, bu sənədi mən gətirməmişəm. Yəni, imtahana giriş sənədimi aparmamışam. Amma çox şükür ki, yaxınım özünü çatdırdı evə, mən sənədlərimi götürdü və vaxtında gətirdi. Təşəkkür edirəm buradan. Sənədlərimi gətirdi və mən imtahana girdim və imtahana girəndə hələ də onun şokundaydım. Bəlkə gətirməsəydi nə olacaqdı? Bu kimi suallar həmişə ağlımdaydı. İmtahanda da İmtahan neysə yazdım, normal idi, deməzdim çox yüksək, deməzdim aşağı, normal yazdım. Adlarını çəkən zaman bir dənə qızın adı çəkildi, amma o qız yox idi. Dedim, görürsən niyə gəlməyib falan. Sonra düşdüm, imtahanı verdim, gördüm ki, hər kəsin ağlayanlara qarşıda gözləyir də. Ondan sonra mama ilə atanı da gördüm, ona da ki, qarşıladılar, qızaqlaşdım falan, dedim, nətər keçdim, gördüm ki, normal keçdi də. Sonra mama dedi ki, bir dənə qız deyir, çox ağladı deyir, o şəxsiyyət vəsiqəsini gətirməmişdi, unutmuşdu evdə və onu buraxmadılar. O an cidden dondum, çünki mənim də sənədlərim evdə qalmışdı və o gəlməsəydi mən də imtahana girə bilməyəcəkdim və sənədlər gələnə qədər mən o qızın yaşadığı bütün duyğunu yaşadım. Girə bilməmək hissi, necə olacaq, o gələcək qorxusu o qədər pis hisdi ki, yəni həqiqətən o qızın yerində olmaq istəməzdim. İndi necə olubdu? İnşallah yaxşı olub imtahanları, bəlkə də universitet bitiribdi. Amma oradan öyrəndim ki, zaman bizim həyatımızın ən vacib hissəsidir. Bir dəqiqə ilə mən sənədlərimi çatdırdım və imtahana girdim. O bir dəqiqə olmaya da bilərdi. Mən gelişə bilərdim, indi burada olmaya bilərdim. Bəlkə də daha çox motivasiyam düşəcəkdi, imtahana hazırlaşmaq istəməyəcəkdim. Bu kimi problemlər olacaq. Amma zamanın dəyərini bilməliyik və zamanında mənim sənədlərim əlimə çatdı. Və o qızın zamanı olsaydı, mən inanıram ki, o da çatdırardı. Təbii ki, bu mənə bir dərs oldu. Hər şeyi zamanında, vaxtında və dəqiq diqqətlə etmək lazımdır. Tələs etmək, hər şeyi yaxşı eləmək mənasına gəlmir. Dönüş nöqtəm buradaydı. Onu öyrəndim ki, həyat acımasızdır. Bir səhvlə belə hər şey yox ola bilər. Ona görə çalışmalıyıq ki, hər şeyi diqqətlə edək. Vaxtında etməyə çalışaq. Bu çox vacibdir. Unutmayaq ki, universitetə girə bilməmək də həyatın sonu deyil. Bir il sonra da hazırlaşmaq olar. Unutmayaq ki, bir il sonra daha güclü şəkildə hazır olacaq. Planlı, disiplinli şəkildə dərslərimizi oxusaq, daha yaxşı nəticə əldə edə bilərik. Ona görə dünyanın sonu deyil. Əsas fokuslanmalı olacağınız şey gələcəkdə kim olmağınızdır və hansı ixtisası seçməyinizdən çox şey asılıdır. Bir il gecikmək həyatda gecikmək mənasına gəlmir. Motivasiyadan düşməyin. Uğursuz oldu deyə bütün illər uğursuz keçəcək mənasına gəlmir. Daha yaxşı hazırlaşın, daha yaxşı olar. Belə bir motivasiya vermək istədim. Ümid edirəm ki, bu ildə imtahan verən hər kəs istədiyi ixtisasa, istədiyi universitetə qəbul olar, istədiyi balla,
bütün əziyyətlərinin bəhrəsini görərlər. Və buradan da 11-ci sinif imtahan verən hər kəsə uğurlar diləyirəm. İnşallah istədiyiniz şəkildə, istədiyiniz balla, istədiyiniz ixtisasa qəbul olarsınız. Stres eləməyin, çünki stres insanda olacaq ən pis duyğudur deyə düşünürəm. Stres eləməyə dəymir. Orada oturduğunuz anda zaten 11-ci sinifə qədər çox şey öyrənirsiniz. Orada sadəcə fokuslanmaq əsaslı bir imtahana girərkən fokuslanın. Fokuslandığınız zaman ətraf səsləri eşitməyəcəksiniz. Ona görə fokuslanın, ciddi yanaşın imtahana. İnşallah yaxşı keçəcək. Dərslərinizi çox oxuyun. Bir unutmayın, heç bir zaman əziyyət yerdə qalmır. Ona görə nə qədər oxusanız, nə qədər əziyyət çəksəniz dərs barəsində o qədər bəhrəsini çox görəcəksiniz. Əlinizdən gələni edin, imtahanda görəcəksiniz ki, əziyyət nəticəsində mükafat olaraq sizə gələcək. Ona görə daima irəli, çox çalışın. Bir zamanlar əziyyət çəkməyənlər bütün həyatı boyu əziyyət çəkir. Deyirəm ki, özünüzə inanın. Çünki biz istədiyimiz hər şeyi edə bilərik. Əgər bir şeyi fikrimizdə, bilinçaltı, şuurumuzda yerləşdirmişiksə, biz bunu edəcəyik. O mütləq olur. Bir şeyi istəyin, çalışın, hədəfləyin, disiplinli olun, motivasiyanızı həmişə yüksək tutun, özünüzə inanın. Onda 100% uğurlu olacaqsınız. Salam. Sizə onu demək istəyirdi ki, burada 2 ədəd buğa var. Bəli, buğa bürcü. Dünyanın en güzel bürcüdür. Leyla'nın en fav takipçilerindenem. Yoş, Ece Minoş. Demək istəyirəm ki, bu YouTube videosuna bunu niyə qoydum? Çünki ola bilər ki, siz də nəysə həyatınızda olan hər hansı bir hadisəni kimləsə bölüşə bilməyəsiniz, kimləsə danışa bilməyəsiniz, içinizi aça bilmərsiniz. Onu yazmaqla içinizi rahatlada bilərsiniz. Çünki yazmaq mənim çox stresimi azaldır və çox rahatladır. Yazdığım zaman olmasını istədiyim şeyi dəftərimə qeyd etdikdə elə bilirəm ki, o şey olacaq. Həqiqətən çox inanıram. Bu mənim həqiqətən manifest dəftərim kimi bir şeydir. Artıq 5 ildir mənləndir. 17 yaşlı Leyla'dan mənə xatirədir bu. Və 21 yaşım var. 21 yaşlı Leyla, gələcəkdəki Leyla'ya bir manifest istəyirəm bu videoda qeyd eləsin. Leyla, nə olursa olsun, yoluna davam elə. Nə qədər stres yaşasan da, qorxsan da, həyat nə qədər çətin olursa olsun, irəliləməyə davam elə. Çünki gələcəyin çox parlaqdır. Mən sənə çox inanıram və sənin daha yaxşı yerlərə çıxmağın üçün çox çalışacağam. Əmin ola bilərsən. Siz də yaşadığınız hər şeydən dərs çıxardın və daima irəli getmək üçün çalışın. Çünki insan irəli getdikcə inkişaf edir və böyüyür. Əgər siz bugün addım atmasanız, seçim edə bilməsəniz, olduğunuz yerdə qalacaqsınız. Və bu həyat üçün heç də yaxşı rol oynamır. Həyat irəli gedənləri sevir. Siz də irəli gedin və həyatın sevimlisi olun. Bu qədər məlumat verdim. Xatirə qeyd elədim. Edirəm ki, video sizə də xoş olubdu. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun.